İtaliya Senatının kitabxanasının binasında Xocalı soyqırımı beynəlxalq humanitar hüquq kontekstində, cəzasızlıq və ədalət mövzusunda konfrans keçirilib. Konfransda Xocalıda baş vermiş cinayətlər beynəlxalq hüquqi nöqteyi nəzərdən təhlil edilib. Konfransın moderatoru, insan hüquqları üzrə İtaliya Helsinki Komitəsinin baş katibi Antonio Stango Xocalı soyqırımı ilə bağlı məqamlara toxunaraq konfransın bu faciənin beynəlxalq hüquq müstəvisində təhlili baxımından əhəmiyyətini vurğulayıb. İtaliya Senatının Müdafiə Komitəsinin prezidenti Nikola Latore çıxışında Xocalı soyqırımın qurbanlarını anaraq bu hadisəyə münasibətdə beynəlxalq hüququn əsas istiqamətlərini təhlil edib. İtaliya-Azərbaycan parlamentlərarası dostluq qrupunun sədri, ATƏT Parlament Assambleyasında İtaliya nümayəndə heyətinin üzvü senator Sergio Divina, Sapienza Universitetinin prorektoru Antonella Biagini çıxış edərək tarixin unudulmamasının vacibliyini diqqətə çatdırıb. Sonra insan hüquqları üzrə İtaliya Liqasının prezidenti professor Alfredo Aprainanın konfransa göndərdiyi məktubu tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Daha sonra insan hüquqlarına doğru mövzusunda çıxış edən İtaliyanın sabiq xarici işlər naziri Giulia Terzi di Sant'Agata Xocalıda baş verənləri tarixdəki insanlığa qarşı həyata keçirilmiş cinayətlərlə müqayisə edərək bu soyqırımı törədənlərin hələ də cəzalandırılmadığını və bunun beynəlxalq ictimaiyyətin biganə münasibəti ilə əlaqəli olduğunu deyib. Azərbaycan və Qafqaz üzrə Gənc İtalyan Tədqiqatçılar Assosiasiyasının prezidenti professor Daniel Pomier, Romadakı Sapienza Universitetinin professoru Alessandra Mignolli Xocalı soyqırımının qurbanlarının xatirəsini anıb. Əslən Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsindən olan, hazırda İtaliyada təhsil alan Məryəm Mehdiyeva ailəsinin doğma yurdlarından didərgin düşməsi və münaqişəyə yaşatdığı ağrı acılarla bağlı təəssüratlarını tədbir iştirakçıları ilə bölüşüb. Sonda Azərbaycanın İtaliyadakı səfiri Məmməd Əhmədzadə tədbirin təşkilatçılarına və konfransda çıxış edən natiqlərə minnətdarlığını bildirib. Xocalı soyqırımını Ermənistanın Azərbaycana qarşı təcavüzünün kulminasiya nöqtəsi kimi xarakterizə edən diplomat bu təcavüzün nəticələrini diqqətə çatdırıb. Azərbaycanın münaqişənin tezliklə həllində, Ermənistanın isə mövcud status quo-nun saxlanılmasında maraqlı olduğunu bildirib. Sevda Cəfərova, Maksud Dadaşov, Mümbət Məmmədov, Azərtac Roma.